Bu gün bəlkə də bu 75 ildə ən gözəl doğum günümü keçirmişəm. Əskərlərlə bir yerdə və Qarabağa yaxın bir yerdə, yəni burdan Qarabağ dağları görsənir və çox duyğulandım bura gələndə və elə yaxşı təşkil eləmişdilər. Burada musiqi də var idi, rəqs də var idi. Əskərlərlə bir yerdə yemək yedik, gözəl bir tort pişirdilər, tortu kəsdik, çay da içdik, oynadıq, güldük, danışdıq. Bundan xoşbaxt gün məncə tapmaq çox çətindir. Təbii ki, biz nümunəni hörmətli prezidentimizdən götürürük. O həməşə öz doğum gününü əskərlərlə, qaçqınlarla, sıravi adamlarla keçirir, yeni müəssisələr açır. Yəni, ad günü də iş günüdür və cənab prezident bu gözəl bir ənənə yaradıb və mən elə düzün deyim, elə yay vaxtlarından fikirləşirdim ki, bundan nümunə götürüb və birinci ağlıma gəldi ki, əskərlərlə görüşmək lazımdır. Onun üçün ki, bilirsiniz, bu dünən də hörmətli prezidentimiz mənə Heydər Əliyev ordununu təqdim etdi, məni təltif etdi, çox gözəl sözlər dedi ünvanıma. Dünən gecə qızım gəldi ki, Mehriban xanım İnstagramda, öz İnstagramına, öz səhifəsində məni təbrik etdi. Bu fürsətdən istifadə edərək, xüsusi olaraq Mehriban xanıma da dərin təşəkkürümü bildirmək istəyirəm. Bir dənə arzum budur ki, biz Qarabağa qayıdaq, Şuşaya qayıdaq və Cıdır düzündə gözəl bir tədbirlər keçirdik. Xarı Bülbül festivalini yenidən keçirdik. Ən şax əsərim o olacaq ki, Qələbə marşını yazın bir bəstəkar kimi və özüm də onu ifa edim.